Əvvəlcə dərhal onu vurğulayım ki, son illərdə Azərbaycan hakimiyyətindən o qədər absurd qərarlar, addımlar, mövqeylər görmüşəm ki, etiraf edirəm, indi hər hansı bir addımı Azərbaycan hakimiyyəti bunu atmaz, bu qərarı verməz kimi bir şey deyə bilmirəm. Çünki hər cür absurd addımlara və qərarlara qadir görünürlər. Ümumiyyətlə, yəqin hər biriniz fərqindəsiniz ki, insanları ən çox xarakterizə eləyən, yəqin ki, elə həm də dövlətləri, rejimləri, onun nələri etməyəcəyi ilə bağlı əminlikdir cəmiyyətdə. Yəni, siz məsələn, ətrafınızda olan adamlar haqqında düşünəndə, onu ən çox xarakterizə eləyən keyfiyyəti bu olar ki, biləsiniz ki, məsələn, filan kəs nələri eləsə də, amma bunu eləməz. Bilirsiniz ki, onun hansısa bir qırmızı xətti var və bu, həmin o insanı ən çox xarakterizə eləyən keyfiyyətlərdən biridir. Eləcə də siyasi rejimlərlə bağlı. Nələri eləməz, yəni bu qədər də olmaz deyə biləcəyin bir şey varsa, deməli ki, həmin siyasi rejimin də hansısa özünə məxsus, çox belə çətinliklə sezilən də olsa bir qırmızı xətti var, keçə bilməyəcəyi bir xətt var. Amma Azərbaycan hakimiyyəti artıq nümayiş etdirib son illərdə bizə ki, onun belə bir qırmızı xətti yoxdur. Ona görə də mən onların əvəzindən filan addımı atmazlar, hansısa avanturaya getməzlər, bu qədər daha olmaz kimi bir fikir bildirmək fikrində deyiləm açıqı. Hər şey bu hakimiyyətdən gözlənilə bilər. İlham Əliyevlə Putinin arasındakı, Azərbaycanın indiki hakimiyyəti ilə Rusiya hakimiyyətinin arasındakı münasibətlər öz tarixi zirvəsindədir. Söhbət təkcə ondan getmir ki, hüquqi baxımdan Azərbaycanla Rusiyanın münasibətləri tarixdə ilk dəfədir ki, birbaşa müttəfiqlik səviyyəsində rəsmiləşdirilib. Bu, özü çox önəmli bir məsələdir. Amma təkcə bu hüquqi addımdan getmir söhbət. De facto, Azərbaycan hakimiyyəti ilə Rusiya hakimiyyəti son illərdə eyni cür düşünür, eyni ağızla, eyni leksikonla danışır. Bu, daha önəmlidir. Çünki, məsələn, biz çox sayılı, belə deyək, formal müttəfiqlikləri də tanıyırıq. Məsələn, Macaristan həm NATO-nun üzvüdür, həm də Avropa İttifaqının. Formal olaraq, ABŞ-la, bütün Avropa ölkələri ilə müttəfiqdir. Amma de facto, o bir sıra addımlarını öz müttəfiqləri ilə yox, tamamilə başqaları ilə, avtoritar rejimlərlə koordinasiya edir. Belə hallar biz görmüşük. Başqa nümunələr də var. Yəni, təkcə formal müttəfiqlikdən söhbət getmir. Birbaşa Azərbaycan və Rusiya rəhbərliyi son vaxtlar, məhz son bir neçə ilin ərzində, bəli, qlobal, dünyadakı bütün qlobal məsələlərə münasibətdə demək olar ki, xırda istisnalarla mövqeləri üst-üstə düşür. Onların təhlilləri də üst-üstə düşür. Eyni yerlərdən təhlükə görürlər. Eyni qüvvələrə qarşı mübarizə aparırlar və bu baxımdan əlbəttə ki, biz faktı təsdiq eləməliyik ki, Azərbaycan-Rusiya münasibətləri öz tarixi zirvəsindədir. Əlbəttə ki, bu rejimlər arası münasibətdir, amma bu bir faktdır. Nəyə görə Putin Bakıdan gedər-getməz yenidən bir də telefonla danışdılar, yenidən Zəngəzurla bağlı müzakirələri apardılar? Bilirsiniz, Rusiya ilişib qalıb 2020-ci ilin noyabrın 9-unda imzalanmış üç tərəfli razılaşmada və Azərbaycan hakimiyyəti də özünü çox çətinə salır. Bir tərəfdən o bütün dünyadan tələb eləyir ki, artıq Qarabağda yeni reallıqlar yaranıb və siz bu yeni reallığı qəbul eləməlisiniz. Yer gəlmişən dünyada onsuz da o yeni reallığı qəbul eləyir ki, artıq Azərbaycan ərazisində ermənilər yaşamırlar, Qarabağla bağlı mübahisə yoxdur və hər kəs bu mövqədən çıxış edir. Təkcə deməli, 2020-ci ildə ilişib qalan, yəni o zaman ki, hələ Azərbaycanın tərkibində müəyyən bir ərazidə erməni azlıq yaşayırdı və Ermənistan da bu prosesin iştirakçısı idi, hələ Laçın dəhlizi söhbəti də var idi, Ermənistan həmin o üç tərəfli bəyanata görə bizim ölkəmizin içində müəyyən imtiyazlardan istifadə edirdi. Ən azı bizimlə birlikdə masanın arxasında oturub Qarabağın taliyi ilə bağlı həmin o razılaşmanın tərəflərindən biri olmuşdu. İndi Rusiya öz maraqlarına görə yapışıb həmin o 2020-ci il bəyanatından və o bəyanat əsasında Azərbaycanla Ermənistan arasında münasibətlərin tənzimlənməsini istəyir və o bəyanatda nəzərdə tutulduğu kimi Zəngəzurdan keçəcək kommunikasiyaları Rusiyanın xüsusi xidmət orqanları öz nəzarətinə götürmək istəyir. Deməli, Azərbaycan hakimiyyətində marağı var ki,
hal-hazırda bütün dünyanın təşviq elədiyi, lobbisini elədiyi, Azərbaycan-Ermənistan sülhü, qərbin, bütün dünyanın, sərhədlərin toxunulmamazlığı prinsipi ilə, suverenlik prinsipi ilə həll olunmasın yox, Rusiya ilə birlikdə həmin o Zəngəzurda FSB-nin, Rusiya xüsusi xidmət orqanlarının nəzarəti yaradılsın. Bax, bu məsələdə Azərbaycanın indiki hakimiyyəti ilə Rusiya hakimiyyətinin mövqeyi tam üst-üstə düşür. Deməli, ona görə də Zəngəzurla bağlı müzakirələr Rusiya ilə aparılır. Və hamımız yaxşı bilirik ki, əslində bizim istəyimiz həqiqətən də Azərbaycanla Naxçıvanın arasındakı kommunikasiyaların açılmasıdırsa, o cümlədən Ermənistan üzərindən bütün kommunikasiyaların Türkiyəyə və bütün dünyaya açılmasıdırsa, biz bunu Ermənistanla danışmalıyıq. Yer gəlmişən Azərbaycan hakimiyyəti yenə də həmin o demək ki, qeyri-müəyyən, hamını çaşdıran hərəkətlərini davam elətdirir. Bir tərəfdən Zəngəzurla bağlı müzakirələr hansı ki çətin gedirdi, hansı ki sülhə mani olurdu, onu sülh danışıqlarından çıxarmağa razılıq verir. O biri tərəfdən Rusiya ilə bu mövzuları müzakirə edir və sanki Ermənistan tərəfə o öküzə qırmızı göstərən kimi onu qıcıqlandıran, onda qorxu yaradan, onda təhdid yaradan addım atır ki, deməli Rusiya ilə biz birlikdə Zəngəzurun taleyini danışırıq. Bilirsiniz, bu Ermənistan tərəfdə o saat qıcıq yaradır ki, yəqin bunu zorla bizim əlimizdən almağa hazırlaşırlar. Çünki Ermənistan dönə-dönə deyib ki, öz ərazimdən keçən kommunikasiyalara Rusiyanın, FSB-nin nəzarət etməsinə imkan vermək fikrim yoxdur. Bütün dünya da bu məsələdə Ermənistanla həmfikirdir və bizim milli maraqlarımıza da belə uyğundur. Biz əgər Ermənistanla qarşılıqlı şəkildə kommunikasiyaları açacağıqsa və bu kommunikasiyaların açılması bütün dünyanın marağındadırsa, Ermənistan o kommunikasiyaları sonradan bağlaya bilməz. Və onun üzərindəki ən böyük bizim təminatımız iki şey olacaq. Birincisi, bizim də onun kommunikasiyalarını anındaca bağlamaq imkanımız olacaq. İkincisi də axı bu orta dəhlizlə bağlı dünyanın, bütün Ermənistanın hal-hazırda üst tutmaq istədiyi Avropanın, ABŞ-ın bu boyda maraqları var. Necə həmin maraqlara qarşı Ermənistan gedə bilər? Yəni, Rusiyanın nəzarətində olmasa, Ermənistandan keçən kommunikasiyalar bizim üçün daha təhlükəsiz olacaq. Daha qarantiyalı olacaq. Ermənistan bizim qarşımıza dirəniş göstərə bilməz. Bütün dünyanın qarşısında dirəniş göstərib, bütün dünyanın önəm verdiyi bir kommunikasiya layihələrinin qabağını ala bilməz ki. Amma Rusiya bunu edə bilər. Ona görə də bugün Azərbaycan hakimiyyətinin o dar rejim maraqlarına görə Rusiya ilə hələ də baş-başa verib, Zəngəzurla bağlı müzakirələri Rusiya ilə birlikdə aparması bizim milli maraqlarımıza ziddir və bizim ölkəmizin ətrafında o qeyri-müəyyən, negativ söhbətlərin, güya Azərbaycan yeni bir savaşa hazırlaşır, güya Azərbaycan hakimiyyəti Rusiyanın istəyi ilə yeni bir savaşa girə bilər kimi fikirlərin dünyada tirajlanmasına özü əsas yaradır. Hansı ki, açıq demək lazımdır ki, mən məsələn gözləmirəm bu qədərini. Əvvəlində söhbətin dedim ki, heç nəyi Azərbaycan hakimiyyətinin adından demək olması yox, bunu eləməz. Amma məntiqlə, Azərbaycan hakimiyyəti də, bugün ölkəni idarə edənlər də başa düşməlidirlər ki, Rusiyanın istəyi ilə bizim yeni bir savaşa Ermənistanla girməyimiz bizim üçün böyük problemlər yaradar. Bilirsiniz, ola bilər ki, Azərbaycan hakimiyyətində kimlərsə düşünür ki, və Rusiyadan da onların başını doldurmağa çalışırlar ki, görürsünüz ki, qərbin başı qarışıbdır Ukraynaya, Orta Şərqdə baş verənlərə. Kimdir bu saat heç Ukrayna üçün vuruşmurlar? Gəlib indi kimsə Ermənistan üçün vuruşmayacaq ki, Azərbaycanda güclü ordusu var, hamını faq qarşısında qoyar. Biz gedib qısa müddətdə həmin o Zəngəzur dəhlizini Azərbaycan ordusu ala bilər. Ondan sonra da hamı bu faqla razılaşacaq. Kimlərsə belə düşünə bilər və deyim ki, ilk baxışda tam da əsassız deyil. Çünki həqiqətən də qərb ölkələri o böyük konfliktlərdən qaçırlar və hələ günü bugünə qədər, baxmayaraq ki, Ukrayna bu qədər önəmli bir ölkədir qərb üçün, amma bugünə qədər də məsələn Ukrayna üçün vuruşan yoxdur ki, uzaqbaşı silah verirlər Ukraynaya, təlim göstərirlər. Amma bu çox böyük səhv olar. Buna inanıb, belə bir savaşdan çəkinməmək və belə bir savaşın güya bizə fayda verəcəyini, bütün dünyanı faq qarşısına qoyacağını düşünmək kimsə belə düşünürsə, bu çox böyük səhv olar. Çünki, bəli, bizimlə heç kim Ermənistan üçün bugünkü vəziyyətdə vuruşmaz. Amma Ermənistanı yaxşı silahlandırarlar və bizə də çox ağır sanksiyalar qoyarlar.
Və Azərbaycan üçün bu səhv həqiqətən də ağır bir bədəllə ödənilər və Azərbaycan indiyə qədər olmadığı çətin bir vəziyyətə düşə bilər. Ona görə də Azərbaycan hakimiyyətində indi kimlər necə düşünür onu dəqiq mən bilmirəm. Mən də narahat edir ki, bu Naxçıvan istiqamətindən çox sayılı son vaxtlarda atəşkəs pozuntuları haqqında xəbərlər gəlir. Yeri gəlmişkən, burada şübhəsiz ki, Rusiyanın hansısa bir formadasa iştirakı var. Çünki niyə görə Azərbaycanla birbaşa Ermənistanın geniş sərhəddində, yəni Azərbaycanın bu böyük hissəsi ilə Ermənistan arasında sərhəddə yox, məhz bizim o Naxçıvanla Ermənistan arasında baş verir bu hadisə. Çünki bu böyük sərhəddə artıq Avropa Birliyinin müşahidəçiləri var və onlar texniki vasitələrlə nəzarət edirlər. Deməli, orada balaca bir yerdə rusların qüvvələri var idi, Paşinyan onları da çıxartdı. Deməli, həmin ərazidə bu ilin fevralında atəşkəs pozulmuşdu. O ərazidə ki, rusların qüvvələri var idi, silahlı qüvvələri var idi. Ona görə də deməli, biz əvvəlcədən deyirdik, bu Avropa Birliyinin müşahidəçiləri həqiqətən də sülhə müəyyən bir töhfə verə bilirlər. Çünki onlar şahiddirlər. Onlarla ölkənin təmsilçiləridir. Onlarla ölkənin təmsilçisi hansısa bir dövlətin, bir qurumun lobbisi ola bilməz. Bunlar fərqli ölkələri təmsil edirlər. Texniki vasitələrlə monitoring edirlər. Kaş ki, Azərbaycan da vaxtında öz tərəfində həmin o monitoringə şərait yaradardı. İndi də gec deyil ki, elə Naxçıvan Ermənistan sərhədində də o monitoringə şərait yaradılsın. Biz açıq şəkildə bilməliyik, mövqeyimiz aydın olmalıdır. Azərbaycan artıq bütün torpaqlarını azad edib. İndi o demarkasiya nəticəsində qalan bir neçə kənd var, onlar da həll olunacaq. Amma geniş mənada biz demək olar ki, azad etməli olduğumuz torpaqları azad etmişik. Bundan sonra bizə savaş lazım deyilsə, mən əminəm ki, lazım deyil. Xalqımız da bu fikirdə ki, lazım deyil. Savaş kiməsə regiondan kənar qüvvələrə lazımdır. Onlar Cənubi Qafqazı qarışdırıb, Avropanı, ABŞ-ı bu regiondan uzaq tutmaqdan ötürü bizim hamımızın bu bölgəni cəhənnəmə çevirməyimizi istəyirlər. Bu aydın məsələdir ki, Rusiyadır. Amma xalqımıza bu lazım deyil və bu halda Azərbaycan hakimiyyəti də o qarşılıqlı etimad artıran vasitələrdən istifadə eləməlidir. Bəli, nəyə görə elə cəbhə xəttinin, sərhəd xəttinin hər iki tərəfində Avropa Birliyinin silahsız müşahidəçiləri olmasın? Bizə əgər doğrudan da o təsadüfi arzulamadığımız savaşlardan qorunmaq lazımdırsa, biz o zaman deməli özümüz də maraqlı olmalıyıq ki, atəşkəsə nəzarətin mexanizmi olsun. Sərhəddə texniki vasitələr quraşdırılsın və bilinsin ki, kimdir axı bu ölkələri savaşa salmaq istəyənlər. Ona görə də hesab edirəm ki, əlbəttə ki, gərginlik var regionda. Tam belə deyək, bu əsassız deyil. Dünyada elə hadisələr baş verə bilər ki, o demək burada prosesi tətikləyə bilər. Və o vəziyyətdə həqiqətən də Azərbaycanla Ermənistan arasında yeni bir savaşın başlamasını istisna eləmək olmaz. Təəssüf ki, istisna eləmək olmaz. Amma bu gün üçün mən hesab edirəm ki, bu gərginlik idarə olunan gərginlikdir. Məqsəd Azərbaycanla Ermənistan arasında sülhü dünyaya daha bahalıya satmaqdır. Baxın, Azərbaycan hakimiyyətinin dünyaya verəcəyi, yəni dünyanın Azərbaycan hakimiyyətindən asılı olacağı daha bir şey qalmıyor. Vaxtı ilə, məsələn, neftdən söhbət gedirdi. İndi bizim deməli neftimiz çox azalıb və əsasən də xarici şirkətlər öz qazancını götürüblər. İndi o bizə lazımdır daha çox neftin satılmağı. Deməli, ona görə indi başı Ceyhanla heç kimi şantaj eləmək olmur. Qazdan söhbət gedirdi bir müddət Azərbaycan hakimiyyəti özünə təsəlli verirdi ki, bizim çox böyük rolumuz var Avropanın enerji təhlükəsizliyində. İndi məlum oldu ki, Avropa Birliyi özü bizimlə uzun müddətli müqavilə imzalamaq istəmir. Avropa Birliyinin özündə tərəddüd var ki, Azərbaycanla nə vaxta qədər biz qaz ticarətini davam elətdirək. Deməli, nə neft, nə qaz artıq əvvəlki rıçaqlar deyil, təsirli. Amma bir tərəfdən də Azərbaycan hakimiyyəti öz daxili repressiyaları ilə Qərbin özünə qarşı aqressiyasını artırır və sözünü nə ilə qiymətli eləsin? Baxın, neçə müddətdir mən bunu deyirəm. Azərbaycan hakimiyyətinin əlində indi bir dənə vasitə qalıb. Özünü qiymətli eləmək üçün, Qərb üçün. O, Azərbaycan-Ermənistan sülhünü daha bahalıya satmaq istəyir. Yəni, bir şeyi nə zaman sən daha bahalıya sata bilərsən? Əgər o sülhə təhlükə yoxdursa, deməli, o heç kimdə buna önəm verməz. Deməli, vaxtaşı o sülhə təhlükələri diri saxlamaq lazımdır ki, sən o sülhlə
deməli o sülhü pozmamaqla bütün o üzərinə gələn demokratiya şüarı ilə, insan hüquqları şüarı ilə səndən bir şeylər tələb edən qüvvələrin hamısına deyə biləsən ki, hələ şükür eləyin ki, savaş yoxdur. Ümumiyyətlə bu bölgə ümumiyyətlə yeni bir savaş meydanına da çevrilə bilər. Və doğrudan da demək olar ki, işləyir bu faktor. Əslində Avropa Birliyində, ABŞ-ın da hələ günü bu günə qədər, məsələn Azərbaycandakı bu nəhəng insan hüquqları pozuntuları ilə bağlı reaksiyaları situasiyaya hələ mənim fikrimcə adekvat deyil. Və demək olar ki, onların hamısını daha sərt tədbirlərdən saxlayan faktorlardan biri də budur ki, heç olmasa Azərbaycanla Ermənistan arasında yeni bir savaş çıxmasın. Heç olmasa sülh olsun regionda. Onlar bunun üzərində çox əsirlər və Azərbaycan hakimiyyəti də bunu bildiyinə görə Rusiyanın da ötürməsi ilə, Rusiyanın da marağını nəzərə alaraq bu oyunu oynayır ki, bu təhlükə çox realdır. O təhlükəni diri saxlamaq Azərbaycan hakimiyyətini o insan haqları və demokratiya ilə bağlı qərbdən gələn təzyiqləri belə deyək neytrallaşdırmağa kömək edir.